Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün səhər saatlarında Xarkov şəhərinin mərkəzinə indirilən zərbə zamanı Ermənistanın Fəxri Konsulluğunun yerləşdiyi binaya da ziyan dəyib. Milli Azaxaraz istinadən xəbər verir ki, bu barədə erməni mediası yazıb. Bildirilib ki, Xarkovun mərkəzinə atılan iki raketdən biri Ermənistan Konsulluğunu da zədələyib. Qeyd edək ki, yanvarın ikisində Rusiyanın raket hücumu nəticəsində 4 nəfər həlak olub, 92 nəfər yaralanıb.